Salam əziz dostlar və dəyərli izləyicilər. 3 otaq, 1 mətbəx, əşyalı, düz yolun kənarında. Gördüyünüz kimi düz yolun kənarında olan evimiz satışa çıxır dostlar. 55.800 manat. Evimizdə yoxdur. Gördüyünüz mətbəx, qismən əşyalı, mətbəxdə qalacaq kombi, radiator, hamısı var evimizdə. Dostlar, belə bir yataq otağımız da var. Buranı da zəhmət olmasa görsək. Yataq otağımızda qalacaq evimizdə. Düz yolun kənarındadır. Marşrutdan düşürsən, 3 dənə ev sonra evimizdir. Evdən də çıxırsan, aptek, hər şey var. Restorandan tutmuş aptek, tüm bazar, hər bir şeyimizin yaxınlığındadır. Gördüyünüz kimi evimizin zalıdır, yəni qonaq otağıdır. Bu gün al, gir, yaşa. Qiymət də ki, bugünkü gün yolun qırağında çox superdir. Burada da belə bir detskimiz var dostlar. Evimizdə əşya çox olduğu üçün biraz darıxacılıdır və hamam sanuzel. Stop edirik, həyətyanı sahə tanış. Evimizin dəhliz hissəsi də genişdir, çox rahatdır dostlar. Baxın, həyətimizdə 2 maşın, 3 maşını rahat daxil ola bilər. Burada ehtiyat süsəni və kombi otağı, evimizin padvalı, sudan qətiyyən adiyyəti yoxdur. 55.800 manat dostlar. Yolun düz kənarında. Baxın evimiz. Evimizdə xırda-xırda işlər də qalıb. Elə belə özü təmir edir, onları da eləyəcək.